Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tanınmış ilahiyyatçı, din xadimi Hacı Şahinin vəfat etməsi barədə xəbər ölkə gündəminin əsas müzakirə mövzusundan birinə çevrilib. Sağlam həyat tərzi keçirən orta yaşlı bir tanınmış adamın birdən-birə vəfat etməsi istər-istəməz şübhələrə yol açır. Bizdə sevilən, dinlənilən, fərqli və müsbət obrazda qəbul edilən din xadiminin vəfatının rəsmi səbəbi infarktdır. Yaxınları onun sübh namazına qalxarkən ürək tutmasından dünyasını dəyişdiyini bildiriblər. Ancaq ortalıqda şübhə və sual doğuran nüanslar var. Hacı Şahin indiyə dək ürəyindən şikayetçi olmuşdu mu? Həkimə müraciət etmişdi mi? Müalicə almışdı mı? Əgər bu ilk ürək tutmasıdırsa, o zaman onun ağır nəticələr verməsi ehtimalı azalır. Əgər bu ilk ürək tutmasıdırsa, o zaman onun ağır nəticələr verməsi ehtimalı azalır. Məlumdur ki, beynəlxalq şpionajda istifadə olunan modern preparat var. Onların vasitəsilə arzu edilməz şəxslərin səhhətində geri dönməz proseslər başladıla bilir. Xüsusilə də həmin preparatlar kəskin ürək çatışmazlığına səbəb olur və özündən sonra heç bir iz buraxmır. Ona görə də son vaxtlar gərginləşmiş İran-Azərbaycan münasibətlərinin fonunda İranın təsir dairəsində olmayan, eyni zamanda böyük tərəfdar kütləsi olan dövlətçilik mövqeyindən çıxış edən bir din xadiminin qəfil ölümünün İranın kəşfiyyat orqanlarının işi ola biləcəyini düşünənlər var. 1. İran özünə bağlı olmayan və İran meyilli dindarların səhvini pozan şəxsi aradan götürür. 2. Ümumilikdə dindarların bu qəsdi yerli hökumətin üstünə atması üçün bəhanə verir. Hər halda bu üstündən keçilən hadisə deyil, ciddi araşdırmalar aparılmalı, açıq nəticələr ortaya qoyulmalı və ictimaiyyətə açıqlama verilməlidir.